Həbsdəki keçmiş səhiyyə naziri Əli İnsanov daha 7 il 5 gün həbsdə qalacaq. Aprelin 26-sında Qaradağ rayonunda keçirilən məhkəmədə dövlət ittihamçısı Əli İnsanovun təqsirinin sübuta yetirildiyini bildirmişdi və keçmiş nazirə 8 il 9 gün iş istəmişdi. Əli İnsanovun vəkilləri isə ittihamların saxta, qərarın ədalətsiz olduğunu bildiriblər. Çünki müdafiə tərəfi də cənab İnsanov da çıxışlarında bildirmişdi ki, təqsiri yoxdur. İş materiallarında da Əli İnsanovun hansı bir təqsir olması sübuta yetirilmədi. Buna baxmayaraq məhkəmə qərəzli və qanunsuz qərar qəbul edib. Biz bu qərarı aldığımız vaxtdan 20 gün müddətində apelyasiya şikayət edərək çəkdik. Keçmiş Səhiyyə Naziri 2005-ci ilin oktyabrında dövlət çevrilişinə cəhd ittihamı ilə həbs olunub. Sonradan cinayət işi iqtisadi cinayətlərə dair ittihamlarla məhkəməyə gedib və ona 11 il həbs cəzası kəsilib. Həbs müddətinin bitməsinə 56 gün qalmış, 2016-cı ilin avqustunda ona yeni cinayət işi açılıb. Keçmiş nazirə qarşı narkotik və psixotrop maddələr əldə etmə, saxlama, hakimiyyət nümayəndəsinə zor tətbiq eləmə ittihamları irəli sürülüb. Əli İnsanov isə bildirir ki, bu cinayət işi onu həbsdən buraxmamaqdan ötürü siyasi sifarişlə quraşdırılıb və saxtadır. Keçmiş nazirin sözlərinə görə sifarişçi də birbaşa Prezident İlham Əliyevin özüdür. Azərbaycan hökuməti isə ölkədə siyasi baxışlarına görə kimsənin həbs edilmədiyini deyir.